Milli Məclisdə təhsil haqqında qanuna mühüm dəyişiklik müzakirə olunaraq bir oxunuşda qəbul edilib. Dəyişiklik sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslərin təhsil haqqının dövlət tərəfindən ödənilməsi qaydası ilə bağlıdır. Hazırki qanuna görə bu kateqoriyadan olan şəxslər ödənişli əsaslarla təhsil aldıqları müddətdə onların təhsil haqqı dövlət büdcəsi hesabına ödənilir. Yeni dəyişiklik isə bu hüququ bir qədər məhdudlaşdırır. Belə ki, bundan sonra təhsil haqqı yalnız Azərbaycan Respublikasındakı təhsil müəssisələrində ödəniləcək. Bundan əlavə təhsil, yəni ikinci ixtisas, təkrar təhsil və oxşar hallarda dövlət ödənişi tətbiq olunmayacaq. Sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslər dedikdə bir neçə əsas kateqoriya nəzərdə tutulur. Bunlara valideyn himayəsindən məhrum olmuş uşaqlar və onların arasında olan şəxslər, şəhid ailə üzvləri, müharibə veteranları, müxtəlif dərəcəli əlilliyi olan şəxslər daxildir. Eyni zamanda ərazi bütövlüyü uğrunda həlak olan, itkin düşən və ya hərbi əməliyyatlarla bağlı əlilliyi müəyyən edilən şəxslərin uşaqları da bu siyahıya aiddir. Bundan başqa məcburi köçkün statusu olan vətəndaşlar, ağır əlilliyi olan valideyni və az gəliri olan 20 yaşınadək gənclər, Çernobıl qəzasından zərər çəkmiş ailələrin uşaqları, eləcə də işğaldan azad edilmiş ərazilərdə məskunlaşaraq, yaxın illərdə peşə təhsili müəssisələrinə qəbul olunan şəxslər də bu dəstəkdən yararlananlar sırasındadır. Qanun layihəsi Milli Məclisdə səs verməyə çıxarılaraq bir oxunuşda qəbul edilib.